İkinci Qarabağ savaşının ağrılı-acılı günlərindən aylar ötməsinə baxmayaraq, hələ də şəhid əmanətlərinin hər paylaşımı, hər kəlməsi qəlbimizi sızladır. Hər birimizin müharibə dönəmində gözyaşları ilə izlədiyimiz şəhid xanımı, Zemfira paylaşımı ilə yenə hər kəsi kövrəldib. Şəhadətindən 3 ay sonra ata olan Vüsal Məmmədovun xanımı oğlu ilə fotosunu paylaşaraq, oğul payım, yar əmanətim, ilk yeni ilin mübarək. İlimiz düşərli olsun sənə və bütün körpələrə sağlamlıq, gözəl günlər gətirsin inşallah. Atasının, anasının ürəyi. Vüsalım, yeni ilin mübarək. Can yoldaşım, qəlbimin tək sahibi. Şərhini əlavə edib. Qeyd edək ki, 7 ay evlilikdən sonra Vüsal cəbhəyə yola düşüb. Oktyabrın 12-sində Cəbrayıl uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb.